Fevral'ın girişiminde Fransa'nın Müdafiye Naziri Sebastian Lecornu'nun başçılık ettiği nümayəndə heyəti Ermənistan'a rəsmi səfər idi. Səfər çərçivəsində hər iki ölkənin müdafiə nazirləri arasında hərbi əməkdaşlığa dair sənədlər paketi imzalandı. Məlumatda bildirilir ki, İran hakimiyyəti də Ermənistana hər tərəfli müdafiə və təhlükəsizlik haqqında pakt imzalamağı təklif edir. Maraqlıdır ki, həm Qərblə, həm də onun düşməni olan İranla eyni məzmunlu sənədi imzalamaq Ermənistana münasibəti dəyişə bilərmi? Mövzu ilə bağlı müstəqil siyasətçi Bünyamin Qəmbərli Bakı xəbər açıqlamasında bildirib ki, Fransanın Ermənistana hərbi dəstəyi və ya silah verməsi təbiidir. Çünki bizim tarixi ərazilərimizə süni dövlət yaradan anti-türk mövqeyində olan ölkələrin hər biri Ermənistanı dəstəkləməkdə davam edir. Onlar bu yolla həm də Azərbaycanın inkişafının qarşısını almağı hədəfləyirlər. Bu onların xislətindədir. Ancaq ən acınacaqlısı odur ki, onlar xam xəyala düşürlər. Belə bir deyim var, od da olsa özünü yandıra bilməz. Ermənistanın da özündən başqa kimsəni yandıra biləcək gücü yoxdur. Həmin ölkəni təpədən dırnağa qədər silahlandırsalar belə bizimlə mübarizə aparmaq gücünə sahib olmayacaq. Əgər Ermənistan Fransadan, Hindistandan silah alırsa, bizim arsenalımızda o silahlar çoxdan var. Biz ən müasir silahları almaqda davam edirik. İranın Ermənistanla hərbi əməkdaşlıq etməsinə gəldikdə isə bu başa düşüləndir. Çünki onların hər ikisi Azərbaycan dövlətinin varlığını belə istəmirlər. Birinci Qarabağ müharibəsindən başlayaraq biz bənzər münasibətin şahidi olmuşuq. İran onsuz da Ermənistana hər cür yardım edib, ondan sonra da edəcək. Qərbin İrana, İranın onlara münasibəti Ermənistan-Azərbaycan münasibətləri kontekstinə aid deyil. Qərb İranın özünə görə onunla pis münasibətdədir. Ermənistanla bağlı məsələdə isə onların mövqeləri tam üst-üstə düşür. Bu baxımdan da həm Qərbin, həm də Ermənistanın eyni anda İranla əməkdaşlıq etməsi heç bir problem yaratmaz. Əksinə, hər iki tərəf Azərbaycana qarşı mübarizəsi gücləndirməkdə maraqlı olar. Ermənistanın Qərblə müttəfiqliyi axtarışları İranın ənənəvi Qafqaz siyasətinə ziddir. İran administrasiyası Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və NATO-nun Qafqaz regionuna təsirini həyati təhlükə hesab edir. İranın Qafqazda Rusiyanı prioritetləşdirmə siyasətinin səbəblərindən biri də Moskvanın köməyi ilə Qərbin bölgəyə girməsinin qarşısını almaqdır. Bu strategiyaya uyğun olaraq Tehran bölgə dövlətlərinin NATO və Avropa İttifaqı kimi təşkilatlara inteqrasiyasına qarşıdır. Amerika Birləşmiş Ştatlarının Ermənistan vasitəsilə regiona nüfuzu ehtimalı Tehranı çıxılmaz vəziyyətə salır və İranın siyasi ideoloji təbliğatının iflasını təsdiqləyir. Prezident rəisinin Zəngəzur dəhlizini NATO dəhlizi adlandıraraq qarşı çıxdığı bir vaxtda Qərblə müttəfiqlik etmək istəyən Ermənistanı dəstəkləməsi isə açıq-aşkar ziddiyyət təşkil edir. Ermənistanın Qərblə yaxınlaşması mahiyyətcə İranın Azərbaycan siyasətinin yanlışlığı deməkdir və bu kontekstdə Azərbaycana qarşı təcavüzkar siyasətinin davam etdirilməsinin çox ciddi risklər daşıdığını göstərir.